Bilmirəm nə qədər vaxtımız qalıb, vaxtın azlığından istifadə edərək son dəqiqələrə toxunam. Deyir, bir günüsü xanım Zəhra salamullahi əleyha dayanmışdı. Qəmgin idi, pəjmürdə idi. Mövla Əli gəldi, buyurdu ki, Zəhracan, niyə qəmginsən? Dedi, əmoğlu Əlican, mən səndən bir sözüm, sualım var. De görüm, bu aləmin qütbü var, dayağı var. Buyurdu ki, qütbü aləm inkanı əlidir. Əgər inkanı əliyün, əgər aləmin bir dayanacağı varsa, o da əlidir. Dedi, əmoğlu Əlican, bəs sənin qəlbin var, dayağın var. Buyurdu, bəli, Zəhracan, Quran mənim qəlbimdir. Ona atığı Quran ki, əliyə deyərlər, bu danışmaz Qurandır. Quranı Natiq danışan Əli, Mövla Əli, 12 imamlarımızdır. Buyurdu, bəli, Zəhracan, Quran mənim qəlbimdir. Buyurdu, əmoğlu Əlican, bəs Quranın da qəlbi var. Dedi, bəli, Zəhracan, Suri Yasin qəlbi Qurandır. Çoxlarımız oxuruq, əzbər bildik. Buyurdu, Suri Yasin surəsi Quranın qəlbidir. Buyurdu, əmoğlu Əlican, bəs Suri Yasinin də qəlbi var. Buyurdu, bəli, Zəhracan, Suri Yasinin də qəlbi sənsən. Xanım başladı ağlamağa, dedi, əmoğlu Əlican, Allah ki, mənə bu qədər dəyər qiymət verib, bəs bu Mədinənin xanımları atam dünyasını dəyişəndən sonra məni niyə dindirmirlər, niyə mənə salam vermirlər? Mövla Əli, o məzlum Əli ağladı, dedi, əmoğlu Əlican, mən ağlayıram, mənə salam vermirlər, bəs sən niyə ağlırsan? Dedi, Zəhracan, mən ki, Mədinəliyəm, sənə salam vermirlər, amma mən bu Mədinəlilərə salam verirəm, heç salamın cavabını almırlar. Deyir, xanım durdu ayağa, İmam Həsən, İmam Hüseynin əlindən tutdu, hətta gecələr də qapıları döyərdi ki, Əlinin vilayətindən himayə eləyin. Çünki xanım ona mərifəti var idi.